1898-ci ildə fəaliyyətə başlayan Sumqayıt şəhər 7 nömrəli tam orta məktəb qış rejiminə tam hazırdı. Məktəbin direktoru Təranə Haqverdiyevanın sözlərinə görə, binanın dam örtüyü yoxlanılıb, istilik bateriyaları tam hazır vəziyyətə gətirilib. (2014-2016) illərdə məktəbdə əsaslı təmir işləri aparılıb. Nömrəli tam orta məktəbi 2015-2016-cı tədris ilində 52 nəfər 11-ci sinif şagirdi bitirib, 33 nəfər ali məktəblərə sənəd verib. Onlardan 20 nəfəri Respublikanın müxtəlif ali məktəblərinə, 4 nəfər isə xarici ölkə universitetlərinə qəbul olub. Onu da bildirək ki, bir növbəli 1294 yerlik məktəbdə 830 nəfər şagird təhsil alır ki, onların təlim tərbiyəsi ilə 90 müəllim məşğul olur. Şəmistan Fikrətli, Firuzad Gözəlov, Dünya TV.